Bakının Sabunçu rayonunda qəza nəticəsində bir nəfər vəfat edib. Hadisə Binə qəsəbəsində baş verib. Daewoo markalı nəqliyyat vasitəsini idarə edən 1986-cı il təvəllüdlü Əliyev Əzməmməd Məzahiroğlu sükanı nəzarət etirib. Avtomobil idarə etmədən çıxaraq işıq dirəyinə çırpılıb. Sürücü ağır xəsarət alaraq xəstəxanaya çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Əzməmməd Əliyev dünyasını dəyişib. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır. Mingəçevirdə nəşi tapılan şəxsin kimliyi məlum olub. Həmin şəxs 16 yaşlı Abbasov Ruslan Məhərrəmov oğludur. Qeyd edək ki, Mingəçevir şəhər 9 saylı orta məktəbin 10-cu sinif şagirdi. 2004-cü il təvəllüdlü Abbasov Ruslan Məhərrəmoğlu martın 4-də yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Ruslan Abbasovun atası Məhərrəm Abbasov həmin vaxt bildirmişdi ki, oğlu Mirzə Rəkbər Sabir küçəsi 6 ünvanında yaşadıqları evdə məişət tullantılarını atmaq məqsədilə çıxıb. Bu zaman nə mobil telefonunu, nə də daim istifadə etdiyi eynəyi belə götürməyib. Allah rəhmət eləsin.